Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Bu əlamətdar gün ümumi lider Heydər Əliyevin 2001-ci il 9 avqust tarixli fərmanını əsasən təsis edilib. Ulu Öndər həmin fərmanı Latın qrafikalı Azərbaycan əlifbasında keçidin ölkədə 2001-ci ilin avqustunda bütövlükdə təmin edildiyini və yeni əlifbadan istifadənin müstəqil Azərbaycanın ictimai-siyasi həyatında yazı mədəniyyətinin tarixində mühüm hadisə olduğunu nəzərə alaraq imzalayıb. Ana dilin hər tərəfli inkişafı, dövlət dilinə çevrilməsi, diplomatiya aləminə yol açması dünyanın ən mötəbər tədbirlərində eşidilməsi qürur vericidir. Çünki dil təkcə ünsiyyət vasitəsi deyil, həm də xalqın tarixi, ədəbiyyatı, mədəniyyətidir. Hansı ölkədə yaşanmasından asılı olmayaraq, hər bir Azərbaycanlı öz ana dilini, dinini, milli adət və ənənələrini unutmamalı, onları təbliğ etməlidir. Ümumi liderimiz Heydər Əliyevin dediyi kimi, dil ədəbiyyatla, mədəniyyətlə, mənəviyyatla bağlıdır. Bunlarsız isə vətənpərvərlik formulu yoxdur. Hər bir xalqın milli mədəniyyətinin tərkib hissələrinin birini həmin xalqın əlifbası, yazı sistemi təşkil edir. Əlifba xalqın mədəniyyət silahı, milli mənəvi sərvətidir. Mədəni və mükəmməl əlifba əsasında aparılan yazı sistemi xalqın mədəni nailiyyətlərinin yaranmasında, yaşamasında və inkişafında başlıca rol oynayır. Xalqın bilinin, elmi əlaqələrinin və digər zəruri fəaliyyət sahələrinin tərəqqisində xidmət edir. Həmin dövrdə Azərbaycanda baş verən oyanış hərəkatı bir çox ziyalılarla yanaşdı. Görkəmli dilçi alim Afat Qurbanovun da diqqətini Azərbaycan xalqının tali yüklü problemlərinin həllinə yönəldir. Həmin problemlərdən biri də Azərbaycan xalqının kiril qrafikalı əlifbasının dəyişdirilməsi və Azərbaycan dilinin dövlət dili kimi qanunlaşdırılması və daha fəal işlədilməsi, habelə ictimai və başqa funksiyaların genişləndirilməsinin təmin edilməsi oldu. Bu dövrdə latın qrafikalı yeni müstəqil əlifbaya keçməyin zəruriliyini elmi faktlarla əsaslandırılan ilk alim məhz Afat Qurbanovdur. 1990-cı il avqustun 1-də onun təşəbbüsü ilə Azərbaycan Əlifba Komissiyası yaradılıb və əlifba mütəxəssisliyi kimi bilik və bacarığı nəzərə alınaraq o komissiyanın sədrliyini edilib. Azərbaycan əlifba islahatının aparılmasında Afat Qurbanovun əlifba komissiyasının sədri və latın qrafikası əsasında hazırlanmış və bu gün istifadə edilən Azərbaycan yeni müstəqil əlifbanın müəllifi kimi böyük xidmətləri olub. İstedadlı dilçi alim, bacarıqlı təşkilatçı, akademik Afat Qurbanov bütün qüvvə və bacarıq xalqın arzu etdiyi, arzu və istəyini əks etdirən bütün mühüm işə Azərbaycan üçün yeni müstəqil əlifbanın hazırlanmasını həsr edib. Yeni əlifba layihəsinin hazırlanması və Azərbaycan dili haqqında onun layihəsinə tərtib olunması ilə işində yanaşı, görkəmli dilçi alim və ictimai xadim Afat Qurbanov 1990 və 1995-ci illərdə Milli Məclisin deputatı kimi geniş ictimai siyasi fəaliyyət göstərərək bu sahələrdə də xeyli işlər görüb. Onun deputat platformasının əsas tezislərindən məhz latın qrafikalı yeni əlifbaya keçidi, Azərbaycan dilinin daha fəal işlədilməsinin, habelə onun ictimai və başqa funksiyaların genişləndirilməsinin təmin edilməsi məsələləri olub.